Salih axırda deyir, qanlar qaynar qanımız. Vətən uğrunda olan min kərə qurban canımız. Gərək istiqlalala Güney Azərbaycanımız. Qalq ayağa qoçaq, qanlar qanılmalı. Al silahın yola düş, istiqlal almalı. Qalq ayağa qoçaq, qanlar qanılmalı. Al silahın yola düş, istiqlal almalı. Qalq ayağa qoçaq, qanlar qanılmalı. Al silahın yola düş, ölkəni qurtarmalı. İran adlanan ölkəyə mühasirə həlqəsi get-gedə daralmaqdadır. İran adlanan ölkə təhlükəni get-gedə artıq hiss etməkdədir. İranın dəfələrlə etiraf etdiyi və əhəmiyyət verdiyi Suriyə müqavimət cəbhəsi son cəbhə və son şansı kimi dəyərləndirilmişdir və onun saxlaması üçün müxtəlif fəaliyyətlərdə müxtəlif çabalar göstərmişdi, o cümlədən Suriyyəyə hərbi dəstək vermək, nizami əsgər göndərmək, demək, Sipahi Qudsudan göndərmək, hərbiçi mütəxəssisləri göndərməklə, silah, pul göndərməklə o hakimiyyəti bir türlü arafda saxlamağa çalışır. Çünki İran işğal hakimiyyətinin taleyi bir türlü Əsəd rejiminin taleyi ilə düyünlənmişdir. Yeganə müttəhidir məntəqədə, yəni bütün məntəqədə qonşularının təbəssütündən, beynəlxalq qüvvələrin təbəssütündən, xalqlar təbəssütündən dəf olunmuş, izolə olunmuş, tək qalmış İran rejiminin təkcə yandaşı bölgədə və dünyada desə, təkcə yandaşı Suriyyə. Və Suriyyə faktını çox kullanmağa çalışdı və onu ayaqda saxlamaq üçün də bütün imkanları xərc deyib və xərcləməkdədir. Ancaq hər kəs aydındır ki, Əsəd rejimi getməlidir. Bunun təxminən il yarım, yəni 17 il, 17 ay sürəcində başlanmış bu müqavimət, xalqın müqaviməti, Əsəd rejimini tükənmək vəziyyətinə gətirmişdir. Əsəd rejiminin böyük yetkililəri bu yenilgini kəsin olduğunu bildikləri üçün rejimdən uzaqlaşıb və müxalifət cibəsinə qoşulmuşlar. Bugün Əsədin baş naziri, bir neçə başqa nazir və hərbi komandanla Əsədi tərk edib müxalifət cibəsinə qoşulmaq üçün ölkədən çıxmışlardır. Və eyni zamanda Əsədin təbliğat mərkəzi olan radio televiziyonsu müqavimət şurası tərəfindən, müqavimət qüvvələri tərəfindən, müxalifət tərəfindən demək, zərbə endirilmiş və işlənilməz, kullanılmaz hala gəlmişdir. Geçən həftələrdə Dəməşqdə Əsəd rejiminin ən yüksək rütbəli demək, məqamlarının o cümlədən istihbarat demək, başqanının və başqa nazirlərinin ölməsi və yaralanmasına şahid olduq. Hələb bugün bir çox hissəsi müxalifət əlindədir. Dəməşqdə hətta Suriyənin belə kontrolu yoxdur. Sərhədlərə gəldikdə demək, bir neçə demək, Türkiyə və Suriyyə sərhədinin böyük ölçüdə demək, müxalifətin əlindədir. Yəni, Suriyyə ordusu zaten Türkiyə sərhədlərindən daha güneyə doğru, Hələbə doğru çəkilməkdədir. Və get-gedə gücünü itirməkdə olan Əsəd, Əsəd rejimi öz demək, hakimiyyətini silah gücünə qorumağa israrlı
olsa da, ancaq onun gedişini ən yaxın əməkdaşları və silahdaşları görmüş, sezmiş və get-get ondan uzaqlaşır və tək vəziyyətdə. Sonuçta yəqin ki, Qəzzafı kimi bu da xalqın əlində tutulacaq və onun taleyinə duçar olacaq. Ancaq İran bunu önləməyə çalışır. İran müxtəlif şivələrin, yəni bu Suriye xalqının ayaqlanması zamanından, müxalifəti başladığı zamanından, çox mədəni yürüyüşlərlə, namazdan çıxıb bir seri islahatı tələbi ilə etirazlara çıxdılar, xiyabanlara çəkildilər. Əsad rejimi bunlara şiddət göstərərək, silah kullanarak susturmağa çalışdı və get-gedə İrandan Qudüs Sıfahından dəstək alaraq, İran bəsicilərindən dəstək alaraq xalqı silah yüzünə susturmağa çalışdı. Ancaq bu şiddət görmüş xalq təbii ki, şiddətə şiddətlə qarşı qoymağa qərar verdi və silahlı dirənişə başlayıb bir-bir pasqaqları, kələntərləri, padıqınları və ordu mənsublarını xəlləşilə elədi. Əlbəttə ki, burada Suriyə ordusunda olan milli ruhlu insanlar o ordudan ayrılmış və müxalifət ordusuna qoşularaq nizami müqavimət formalaşdırdı və bunların rəhbərliyi təbii ki, bəlli nizamilərin vasitəsi ilə olmaqdadır. Əsas məsələ budur ki, bugün müqavimət o qədər güclüdür ki, əllərində züd davayı, tank, ağır toplar və Əsəd rejimini bəlli ölçüdə dalı oturda bilir və ya ən azından ilerləməsini əngəlləyir. Bu, həmən xalqdır ki, 17 ay bundan qabaq, 16 ay bundan qabaq, 1 il yarım bundan qabaq çıxmışdı xiyabana, Allahu Ekber deyirdi və Suriyədə azadlıq istəyirdi. Bunu ora sürəklədilər. Yəni, o şiddət, o dəhşət, o totaliter rejimin baskısı milləti təbii ki, sonuc olaraq silaha doğru, silaha sarılmağa və silahlı müdafiəyə, silaha qarşı silah kullanmağa sürəklədi. Bundan birbaşa Əsəd rejimi və onun himayətçiləri, o cümlədən İran və bu kimi ölkələrdir ki, xalqlara qarşı silah və şiddət kullanaraq onları susturmağa, onları öz əsarətində saxlamağa çalışırlar. Əsəd rejiminin Suriyə şəhərlərinə, Suriyə xalqına uçaq və helikopterlərlə saldırısını, bombardımanını ki, yəni ki, sanki bir xarici qüvvə ilə və ya bir ordu ilə, münəzzəm ordu ilə dağda, daşda, çöldə savaşmaqdadır, bombardıman edilməyi belə əsirgəmədi və Hələbin bir neçə hissəsini və bir neçə kətləri hətta bombardıman vasitəsilə çox bərbat vəziyyətdə bıraxdı Bəşər Əsəd. Bəşər Əsəd bununla öz corunu qazmış oldu. Yəni, bu tarixdən sonra, bu əməliyyatı, bu cinayətləri işlədikdən sonra hətta belə müvəqqəti olaraq silah gücü ilə sustursa da Əsəd heç zaman orada hakimiyyət sürə bilməyəcəkdir. Müvəqqəti bəlkə 3 aylıq, 5 aylıq bir sürədə silah gücü ilə bəlkə, o da yəni ehtimalı çox zəifdir, çünki müxalifət qüvvəsi həm ruhiyyə baxımından Bəşər Əsədin ordusundan güclüdür, həm nüfuz baxımından güclüdür və baxmayaraq ki, silahları eyni səviyyədə deyil, amma Əsəd rejiminə qarşı qoya bilir və get-gedə də bu güclənməkdədir. Onun üçün Əsəd rejiminin sonunu görən İran təbii ki, müxalifəti
zayıfletmek, Esad'ı güçlendirmek, Esad rejimine ömür kazandırmak, cun kazandırmak, ona hakimiyyətdə saxlamaq üçün keçmişdə silah, pul, əsker göndərdik kimi indi də göndərməkdədir. Bu yaxınlarda bir neçə sipahının yenə də Suriyə müxalifəti tərəfindən kimlikləri ifşa olundu və eyni zamanda müxalifəti sarsıtmaq üçün müxalifətə qucaq açan ölkələrə də saldırmaqdadır. Yəni, Türkiyəni Suriyə müxalifətinə, Suriyədən qaçan, bombardımandan qaçan, Əsadın dəhşətli soyqırımından qurtulub, canını qurtarıb qaçan mühacirlərə yer verdiyi üçün bugün Türkiyədə Suriyə və İranın yardımı ilə, genəldə İranın dəstəyi ilə PKK-nın mütəşəkkil formada və sinsicə saldırılarına şahid olur. Yəni ki, Türkiyəni bir türlü bu məsələdə məşğul edərək Suriyə müxalifətindən uzaqlaşdırsın və ya Suriyə dövlətinə zaman qazandırsın ki, eləyə bilsin bir türlü bəlli bölgələri ya bəlli otoriteti əlində saxlaya bilsin, müxalifəti bir türlü əzə bilsin. Və eyni zamanda Əsad baxırıq ki, qəsdən Suriyənin quzey bölgələrinin PKK uyruqlu PYD-yə verərək şəhərlərin əmniyyətini ona tapşıraraq ordusunu oradan çıxarır və Türkiyəni cüya ki, məsələn, orada bir Kürt, özrək və muxtar bölgəsi təşkil edərək Türkiyəni təhdid eləməyə və bu müxalifətə dəstək və ya yer verməsindən. Çünki müxalifət şurası ilk olaraq Türkiyədə quruldu və dünya himayəsini qazandı və oradan təbii ki, Suriyədə gedən savaşa rəhbərliyi eləməkdə, onun sözçülüyünü eləməkdə, ona tədarikat hazırlamaqda və s. Məsələlərdə Əsad ümumiyyətdə xalq hərəkatını Türkiyənin oluşturduğu bir hərəkət kimi göstərməyə çalışır. Bir halda ki, bunun tam tərsini olaraq bütün bölgədə gedən diktatorlara qarşı hərəkatın bir nümunəsi idi. Və eyni iftiraları biz çox şahid olmuşuq tarixdə. Elə necə ki, bizim öz hərəkatımıza, bizim Güney Azərbaycanda İran, bugünkü yetkililəri bunları Quzey Azərbaycanın və ya Türkiyənin, MHP-nin və ya cüya başqa təşkilatın əməliyyatları kimin və ya onların nəxşəsi kimin, onların fəaliyyəti kimin göstərməyə çalışır. Bir halda ki, və ya məsələ Şah rejimi 1356'da Təbrizdə başlayan 29 Bəhmən qiyamını o taydan gəlmiş, yəni Şurəvidən gəlmiş, Şurəvinin amilləri kimi göstərməyə çalışır. Bu, ümumiyyətdə o diktator dövlətlər xalqı əzsinlər, öldürə bilsinlər, qıra bilsinlər, müxtəlif silahlara, məşruiyyət özlərinə qazandırsınlar ki, bu silahları işlərib insanları yox eləmək üçün dünyanı sustursunlar və ya bəlli ölçüdə vətəndaşı hətta allada bilsinlər, bu şantajlardan istifadə edirlər. Hər halda Əsadın getməsi qətiləşdikcə İranın canına lərzə daha da artıq qorxu daha da artıq oturmaqdadır və bu günlər şahid olur ki, İran nə deməkdədir? Acil iztirari bir iclas qoyaraq bu bir həftənin sonuna qədər beləncə bir iclas keçirərək Əsəd yanlı rejimləri, dövlətləri ya qüvvələri yığaraq, güya ki, məsələn, Əsadı qurtarmaq üçün hər hansı bir tədbir almağa çalışır. Əlbəttə ki, Əsadı kimsə qurtara bilməz. Bəşər Əsadı bu qədər cinayətdən sonra heç bir vasitələrlə, heç bir qüdrət qoruya bilməz. Biz bunu dəfələrlə demişik, millətinə savaşan bütün güclər yenilciyə məhkumdur.
mağlubiyete mahkumdur. Millet heç zaman uduzmaz, millet heç zaman yenilmez. Bu hakimiyyətlər bilər ki, hər zaman yenilər, millətə tabi olmalıdır, millətin iradəsi ilə dəyişdirirlər və bunun demək, Əsad bunun daha ötəsindədir. Yəni, Əsadın çox şanslarını əldən verdi. Əsad bir il yarım bundan qabaq, hətta bir il bundan qabaq da şansları var idi. Bəli reformlar verməklə və ya istifa verməklə özünü çəkib, məsələn, indi İranda bir yerdə sığınardı, Misirdə bir yerdə sığınardı, Afrikanın arasında saxlanılardı və ya Suriyədə pənah verilərdi, Çində saxlanılardı, gedib yaşaya bilərdi. Amma bu saatdan sonra heç kimsə ona nə yer verəcək, nə dəstək olacaqdı. Elə Xamenilərin də taliyyə bu mütahi olacaqdı. Xameneyi də Əsadın mütahi bu demək Əhmədi Nəcəd da bugünkü cəllatların hamısı Qəzzafının Əsadın taliyinə düşar olacaq. Əlbəttə ki, bizim vəziyyətimiz Suriyə ilə tamamilə fərqlidir. Suriyədə demək bütün Suriyə xalqı Suriyə dövlətində reform və dəyişim islahat tələbi ilə çıxdı şey. Ancaq İran adlanan ölkədə beləncə bir sünni istəkləri, rejim özü ortalığa açsa da heç bir tələbi olunmadı. Yəni, bəlli faz kəsiminin içində bir bəlli sürəcə 2 ay, 3 ay bir təntənələr oldu. Amma əsas olan İran adlanan ölkədə millətlərin taleyi və özgürlüyü, istiqlaliyyətidir. Yəni ki, burada mübarizə ümumiyyətdə fərqli və məqsədi fərqli olduğu üçün İranın daha hər hansı bir formada yaşama ehtimalı da elə bu rejim ilə bərabər qapanıb, bükülüb, bağlanıb və bitəcəkdir. İndi Suriyənin taleyi nə olacaq? Nə zaman işimi sürəcək? Bu savaş bu sürətindən gecədir, yəni çox sürməyəcək təxmin edilir. Ancaq Suriyənin hər addım Əsad rejiminin zəifləməsi, hər gün zəifləməsi İranın hakimiyyətinin daha artıq qorxuya düşməsi və silahın ona çatması xətərini, o zəngləri İran hakimiyyətinə, İran işğal rejiminə çaldırır, səsləndirir və o ona görə də təlatım içində müxtəlif şivələrdən faydalanaraq, yararlanaraq öz müttəhədini əsədi bəlli ölçüdə ayaqda tutmağa çalışır. Biz Azərbaycan Milli Hərəkatı keçən söhbətlərimdə də işarə eləmişdim. Biz hər bir şəraitə hazırlıqlı olmalıyıq. Yəni ki, İran təbiidir ki, Əraqda olan hadisələrdən, Libidə olan hadisələrdən və yəni Səddamın taliyi, Qəzzafının taliyi və Əsədin taliyi taliyindən təbiidir ki, bir sürü İran demək siyasətçiləri dəş çıxarıb və başqa çözümlər, yollar axtarmağa çalışacaqlar. İranın elə buna görə də ləhni bəlli ölçüdə dəyişmişdir. Siyasi ləhni bəlli ölçüdə dəyişmişdir və demək, bir türlü saziş yolunu tutma ehtimalı da var. Çünki Əsadın da getdiyindən sonra İranın hər hansı bir hərbəsi əlində olmayacaq. Nə İsrailin əleyhinə, nə Qərbin əleyhinə, nə Ərəb ölkələrinin əleyhinə və bütün bölgədə də münzəvi olduğu üçün, tək olduğu üçün, heç bir dostu yavəri olmadığı üçün və mühasirədə, beynəlxalq iqtisadi mühasirədə daxili böhranların daha da şiddətləndiyi və milli müqavimətlərin formalaşdığı bir halda bəlli ölçüdə bu demək rejimlə ehtimal yumuşaqlıq göstərmə ehtimalı görünür və çox ehtimalda yenidən yaşıl senaryosunu
veya islahat islahatçıları özünün düzelttiği demek alternatifidir. Bunu biz ele yaşıl olayları başlayanda o zaman analiz verdik ki rejim aslında milletlerin muhalifetini, milletlerin mukavemetini, kurtuluş savaşını görüp ve öz helakını gördüğü için şimdi bunların karşısında özüne bir öz cinsinden olan alternatif düzeltmeye çalışır ki belki onunla eleyebilsin belli ölçüde İran arazi bütünlüğünü belli bir biçimde, belli bir zaman için koruyabilsin. Ve bunu o zaman belki bazılarına təəccüblü gelirdi ki, mesela Xameneyi neden Musevini cüdaza versin, ya Kerrubunu meydana ötürsün veya bir seri besicini özünün adamlarını müxalif kimi xirvana gönderip ve vursun onun başını yarsın ya hepsi atsın. Bu elbette devletin yani bütün devletlerde olan, özellikle totaliter devletlerde olan çirkin oyunlarla ki, xalqı anlatmak için dəfələrlə tarixdə bunlara şahid olmuşum ve beləliklə rejim bugün yani o adamları o zaman dedik ki bunları duzda yatırdıb sabahçı demək buhranlardan geçit üçün veya hakimiyyəti tamamilə əldən verməkdənsə məsələn Cumhuri İslamısını veya vilayet fəqəyini vazgeçib başqasının əliyle yine de eyni adamlar, eyni kuvvetler bu işgalçılığa devam edebilsinler.